Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, biz bu günlərim Bakı şəhərinə yola düşürük, yəni birinci çəkilişimizdə qısa olaraq sizlərə məlumat verdik. Hal-hazırda biz Bərdə şəhərinə çıxırıq, inşallah Bakı şəhərinə çatana qədər bütün rayonlarımızdan, hansı rayonumuzdan keçəcəksə çəkəcəyik. İzləyicilərimiz üçün və elə o rayon sakinləri, qürbətdə olan sakinləri inşallah rayonlarını bizim çəkiliş vasitəsilə görərlər. Hal-hazırda biz demək olar ki, Bərdə şəhərini çıxdıq və inşallah təxminən 20 dəqiqə ərzində Yevlax şəhərinə daxil olacaq. Dəyərli izləyicilər, hal-hazırda biz Yevlax şəhərinə daxil olduq. Yevlax şəhərində bizim çox saylı xeyirxah ailə üzvlərimiz var. Başda Kərəm əmi olmaqla, Ramil qardaş olmaqla, Eyvaz əmi, Zeynəb bibi. Adlarını unuda bilərəm, üzrlü bilsinlər. Almaniyadan bizim qardaşımız, adın yenə qeyd edirəm, unuduram. Elgün qardaş, səhv etmirəmsə. Bir sözlə, bütün Yevlax sakinlərini budan uzaq doğrusu salamlayırıq. Allahdan sizlərə, əziz insanlar, can sağlığı, uzun ömür arz edirik. Biraz dəyərli izləyicilər, günəş kameramızın əksini vurur. Çəkilişimiz bir o qədər də keyfiyyətli olmaya bilər. Yəni, günəşə doğru gedirik. İnşallah, əsas odur ki, ürəyimizdə keçəni səsləndiririk. Yevlax şəhərimiz, dəyərli izləyicilər. Dəyərli izləyicilər, hal-hazırda biz Ləş kəndindəyik. Yəni, Ləş kəndin ərazisindən keçirik. Ağdaşın, bəli, Ağdaşın Ləş kəndindəyik. Buradan bütün Ağdaş sakinlərinə də salam söyləyirik. Bizim Ağdaş sakinlərindən də çox saylı xeyirxah ailə üzvlərimiz var. Rusiyada yaşayan qardaş bacılardır. Elnarə bacımız var, Ağdaş sakini və digər çox saylı var adları, yəni qeyd edə bilmirəm, yadımda saxlaya bilmirəm. Bir sözdən hər birinə uzaq doğrusu salamımı söyləyirəm. Rövşən qardaş var Ağdaşın Ləşi kəndindən, bizim xeyriyyə işlərə bir neçə dəfə maddi yardımlar göndərən qardaşlardır. Hər birinə minnətdaram, hər birinə buradan elə doğulub boya başa çatdığı kəndlərindən uzaq doğru salam söyləyirəm sizlərə. Dəyərli izləyicilər, hal-hazırda biz Ucar rayonun ərazisinə daxil olduq. Yəni bu yol bildiyiniz kimi Ucar rayonunun kənarından keçir, yəni mərkəzdən keçmir. Onun üçün şəhəri biz çəkə bilmirik. Ancaq yolun kənarında bəzi gördüyünüz mənzərələrə görəcəksiniz. Bəli, bizim Ucar sakinləri də çox saylı Ucar sakinləri bizim xeyriyyə işlərə həm Azərbaycandan, həm Rusiyadan yardımlar edirlər. Bax, deməli Ucar rayonunun özündə yaşayan bizim çox hörmətli qardaşımız Tural müəllim var. Bizim işlərə dəfələrlə maddi yardımlar edib. Buradan Tural müəllimə salam söyləyirəm. Arxangelskidə yaşayan Ucar rayon Gəziyan kənd sakini Ceyhun qardaşımız var, Valiyyə qardaşımız var və çox saylı, dəyərli izləyicilər, bir daha qeyd edirəm. Yəni, qardaşların hər birinin adı mobil telefonumuzdadır. Yəni, biz ona ancaq telefona baxıb yadımıza sala bildik.
ancaq cəm şəkildə ümumi qeyd edirəm, hər birinə salamlar söyləyirik. Hər birinə Allahdan uzun ömür, can sağlığı arz edirik. Dəyər izləyicilər, hal-hazırda elə adını qeyd etdiyim Tural müəllim elə bax bizlə yolun kənarında görüşdü, bizi öz evinə qonaq dəvət etdi, ancaq biz yolumuz Bakı şəhərinədir. İnşallah qaydan başı imkan olarsa Tural müəllimin qonağı olarıq. Biz keçən səfərdə Bakı şəhərindən gələndə Tural müəllimin qonağı oldu. Tural müəllim bizə gözəl süfrə açdı. Allah süfrəsini həmişə Eləsin, bərəkətli eləsin. Bura hal-hazırda Ucar rayonunun ərazisidir. Dəqiq bilmirəm hansı kəndin ərazisidansa Ucardır. Yəni biz Kürdəmirə hələ ki çatmamış. İnşallah Kürdəmirə çatanda da orada çəkilişimizi çəkəcəyik. Dəyərli izləyicilər, biz hal-hazırda Kürdəmir rayonunun ərazisindəyik. Buradan bütün Kürdəmir sakinlərinə həm qürbətdə olan, həm Azərbaycanımızda olan hər birinə salamlayıram və bizim bildiyiniz kimi Kürdəmir sakini, Kürdəmir rayonunun kəndkarlardan Tiler şəhərində yaşayan Anar qardaşımız var idi. Allah qəni-qəni rəhmət etsin. Anar qardaş, dəyərli izləyicilər, böyük ailəmizin bu xeyriyyə işində çox əziyyəti oldu. Yəni, göndərilən yardımları Anar qardaşımızın vasitəsilə gəlib bizə çatırdı. Bu işi Anar qardaş həyata keçirdəndə çox əziyyət çəkirdi. Allah Anar qardaşımıza qəni-qəni rəhmət etsin, qəbri nurlarda olsun. Və elə hal-hazırda Kürdəmirin özündə yaşayan Elçin qardaşımız var. Özünüz də bildiniz, şahid olduğunuz Günel balanın evinə böyük məbləqdə yardımlar etdi. Çox bu qardaşlar, yəni qeyd etdim, adları yadımda olanlar da var, yadımda olmayanlar da var. Şahlar qardaşımız var bizim xeyriyyə işlərə. Daimi maddi yardımlar edir. Kalinqrad şəhərində yaşayan Kürdəmirli qardaşımız var. Hər birinə salamlar söyləyirəm. Allah hər birindən razı olsun inşallah. Dəyərli izləyicilər, biz hal-hazırda Hacıqabul rayonun ərazisindəyik. Buradan bütün Hacıqabul sakinlərini salamlayırıq. Rusiyada yaşayan bizim xeyirxah qardaşlarımız var. Hacıqabul rayonu Talış kəndindən, Qarasu kəndindən və digər kəndlərdən bizim xeyriyyəçilərə dəfələrlə yardımlar edən qardaşlarımız var. Kamil qardaş, adların çəkə bilmədiyim qardaşlarında hər birinə salamlar söyləyirəm. Allah hər birinizdən razı olsun, dəyərli qardaşlar.
Tüpürür ha bu. Hadi. Çok yakınına gitme, tüpürür. Tüpürür bile kenara durun. Oynan buraya oynasın. Ne olursa oynuyor. Rahmet eylesin güzel şehitlerimizi.
metr sonra qovşağa daxil olun. Birinci çıxışdan çıxın. Dəyərli izləyicilər, çox şükürlər olsun. Biz hal-hazırda ünvan başına gəldik, çatdıq. Heç bir təhlükə, heç bir qəza olmadan. Şükürlər olsun, inşallah. Dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. İnşallah qismət olar, üçüncü çəkilişi də çəkərik.